Əli İnsanov Yeni Azərbaycan Partiyasının yaranmasında iştirak edib. 90-cı illərin əvvəllərində o Heydər Əliyevin siyasətini dəstəkləyənlərdən biri olub. Amma vəzifəyə təyin edildikdən sonra onun şəxsi ambisiyaları artıq özünü göstərməyə başladı. Və Heydər Əliyev ideyaları pərdəsi altında o artıq özünə məxsus bir ideyaları formalaşdırmağa və qəbul etdirməyə çalışır. Bu, Yeni Azərbaycan Partiyası tərkibində narazılığa səbəb olurdu. Hələ o vaxt olurdu yəni? Olurdu. O dövrdə Əli İnsanov partiya daxilində konfliktlərə meyilli idi. O dövrdə partiya daxilində bir özünə məxsus Heydər Əliyev fikirlərindən fərqli, amma Heydər Əliyev fikirlərini bir qalxan kimi istifadə edərək onları yeritməyə çalışırdı. Sonradan mətbuatla konfliktlərə gedirdi, hansı ki Yeni Azərbaycan Partiyası bunu eləyir. Onunla söhbət edilirdi, ona diqqətinə çatdırılırdı və s. və s. Eyni zamanda rəhbərlik etdiyi səhiyyə sistemində çox ağır bir mühit yaratmışdı. Baş həkimlər daima qorxu içərisində idilər. Yəni, o mühitdə hər insan işləyə bilmirdi. Kadrların təyinatında subyektliyə fikir verirdi. Özü haqqında bir müstəsna bir fikir formalaşdırmağa çalışırdı. Bu isə şübhəsiz ki, onun həm YAP nümayəndəsi kimi, həm hökumət üzvü kimi öz vəzifəsini layiqincə yerinə yetirmədiyi qənaətinə gəlinirdi. Bundan başqa, rəhbərlik etdiyi Səhiyyə Nazirliyində korrupsiyada hallarının baş verdiyi barəsində artıq məlumatlar sızırdı. O, bunları bacardığı qədər gizlətməyə çalışırdı. Məhz korrupsiyaya yol verdiyinə görə məhkəmə qarşısına çıxdı. Məhkəmə açıq keçirildi və onun korrupsiyada iştirakı ilə bağlı çoxsaylı faktlar ortaya qoyuldu və təsdiqləndi. Şübhəsiz ki, 11 il cəza aldı. Sonradan isə eyni zamanda cəza çəkmə müəssisəsində bu özü üçün əlahəttə bir rejim tələb edirdi. Sonda bu konfliktə gətirdi və yeni bir cinayət işi açıldı. Və mən gözləyirdim ki, o çıxanda mütləq bu cür radikal bir çıxışlar edəcək. Birincisi, onun ambisiyası, hansı ki 90-cı illərdən Azərbaycanda yüzlərlə tibb professoru var idi və onların içərisindən məhz bu seçilib Səhiyyə Naziri təyin edildi və Səhiyyə Naziri olandan sonra o böyük ambisiyalarla artıq ortaya qoymağa başladı. Bunu Heydər Əliyev ideyalar ətrafında, pərdəsi altında özünə məxsus bir ideyaların formalaşması, hakimiyyət iddiası, və s. və s. Ən əsası isə bunun hərəkətləri partiyanın imicinə zərər vururdu. Bunun rəhbərlik etdiyi sahədə korrupsiya artıq baş alıb getdiyi barəsində informasiyalar sızırdı və dövlət əlbəttə ki, buna yol verə bilməzdi. Aydın məsələdir ki, belə insan heç vaxtı dəyişə bilməzdi. Əgər 58 yaşına qədər bu ideya ilə, bu hərəkətlə gəlibsə, bu dəyişə bilməzdi. Və həbsdə olduğu dövrdə bu heç zaman bunu vəzifəyə təyin etmiş Heydər Əliyev haqqında, bunu yenidən vəzifəyə təyin etmiş Cənab Prezidentimiz haqqında heç vaxtı xoş fikirlər söyləmədi. Həbsdən çıxdıqdan sonra Ulu Öndərin məzarına ziyarət etmədi. Hansı ki, məhz Heydər Əliyev onu Əli İnsanov etmişdi. O, Səhiyyə Naziri təyin edilməsəydi, kim idi onu tanıyan? Kim idi onun əlahiddə bir insan olması haqqında bir düşünən və s. Və eyni zamanda həmin dövrdə bu müxalifətə qarşı çox təhqir edici, aşağılayacağı bir formada fikirlərini bildirirdi. Çıxdıqdan sonra isə bunun radikal çıxışları birincisi onu göstərdi ki, bu bilir ki, cəmiyyətin Heydər Əliyev hissiyəsi bunu qəbul etməyəcək və eyni zamanda bu özünü müxalifət lideri kimi təqdim etmək istədi. Müxalifət elektoratı çox kiçikdir. Orada lider yurunda mübarizə çox gərgin gedir və onlar istəməzdilər ki, bunların elektoratına
Əli İnsanov, o Əli İnsanov ki, vaxtı ilə onları təhqir edirdi, aşağılayırdı. Həmçinin Əli İnsanov qərb dünyasına bir körpü salmaq istədi, bir mesaj verdi. Amerika Birləşmiş Ştatlarına təşəkkür edir həbsdən azad edilməsi üçün. Əli İnsanovu həbsdən Amerika Birləşmiş Ştatları yox, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev həbsdən azad etdi. Ona şans verdi, humanistlik göstərdi. Bu, ahıl yaşında onun ailəsi ilə birlikdə olması üçün şərait yaratdı. Heç vaxtı Azərbaycan xalqı belə bir insanı, belə deyək, özünün nümayəndəsi kimi qəbul edə bilməz. Həmçinin bu, indiki reallıq barəsində tam xəbərsizdir. Onun dövründə 18-20 yaşında olan gənclər bugün nazir müavinidir, rektorlardır, bugün Azərbaycan xaricdəki səfir. Onlar Əli İnsanov haqqında ümumiyyətlə heç xəbərləri yoxdur. Və birdən-birə bu cəmiyyətə lider etmək, cəmiyyətə bir özünü zorla qəbul etdirmək fikrinə düşüb. Ona görə də mən hesab edirəm ki, qısa bir müddətdən sonra ya müxalifətlə bunun arasında çox ciddi bir çırpışma olacaq, çünki müxalifət öz elektoratını buna vermək istəməyəcək və yaxud da ki, bu yeni iddialarla çıxış eləyəcəksə, heç kəs yox, sadə insanlar bunun cavabını verəcəklər. Və mən sizə deyim, elə mən yadımdan çıxdım, Əli İnsanov hakimiyyəti təmsil olduğu dövrdə Azərbaycan cəmiyyətinin regionlara bölmək həvəsi çox böyük idi və özünü müəyyən bir regionun lideri kimi göstərməyə çalışır. Azərbaycan cəmiyyəti vahiddir. Azərbaycan cəmiyyəti coğrafi cəhətcə regionlara bölünür. Amma Azərbaycan cəmiyyəti nə mənəviyyətcə, nə istəkcə, nə hərəkətcə, nə fəaliyyətcə regionlara bölünməyibdir. Və Əli İnsanovun əlbəttə o zərərli təşəbbüsü Azərbaycanda heç vaxt dəstək qazana bilməz. Digər tərəfdən, siyasətdə maddiyyat heç də birinci, nə ikinci deyil. Siyasətdə sadə vətəndaş öz-özünə sual edir. Bunun hakimiyyətdə olmağı mənim problemlərimi həll edəcəkmi? Mənim təhlükəsizliyimi təmin edəcəkmi? Mənim gələcək inkişafıma dəstək verəcəkmi?